Lexus Los Angeles salonunda RX-in uzadılmış 3 cərgə oturacaqları olan versiyasını nümayiş etdirib. Crossoveri 6 ya da 7 yerlik konfigurasiyada almaq mümkündür. Kapotun altında V6 benzin motor və hibrid güc sisteminə rast gəlinir. Lexus RX L-in uzunluğu 5 metrdir. Bu, adisinə nisbətən 110 mm çoxdur. Digər ölçülərdə dəyişiklik yoxdur. Sərnişinlərin ayaqlarını daha rahat hərəkət etdirməsi üçün 3-cü cərgə oturacaqlar 2-cidən bir qədər aşağıda bərkidilib. Analoji mexanizmi linklə tənzimləmək olar, amma bagaj həcminin nə dərəcədə dəyişdiyi barədə heç nə deyilmir. Modelin 350L versiyasının 3.6 litrlik motoru 294 at gücünə sahibdir. Motor 8 pillar avtomatik sürət qutusu ilə birləşir. Ən üst versiya olan 450 HL isə hibridlə hərəkətə gəlir. At gücü 312-yə bərabərdir. 450 HL üçün 4 rejimli elektronik idarə etmə keçərlidir. Standart, idman, qənaətçil və elektrikli. Yeni maşının oturacaqları 10 istiqamətdə tənzimlənə bilir. Avtomobil ilin sonuna kimi satışa çıxarılacaq. Microsoft və Qualcomm şirkətləri ilk dəfə Windows 10 əməliyyat sistemində işləyən Qualcomm prosesorlu notebooklar hazırlayıb. Söhbət Asus NovaGo və HP Envy X2 daşına bilən personal kompüterindən gedir. Sensor ekranlı aparatlar Qualcomm Snapdragon 835 və LTE modem Snapdragon X16 prosesorlarla təmin olunub. Hər iki gadget Windows üçün 32 bitlik tətbiq etməni dəstəkləyir. Yaradıcılar söz verirlər ki, notebook avtonom rejimdə 20 saatdan çox çalışa bilir. Notebookların digər xarakteristikalarına gəldikdə HP Envy X2 12 düymlük ekran, Asus NovaGo isə 13.3 düymlük ekrana sahibdir. Qurğular 4 GB-dan 8 GB-a dək operativ yaddaş və 256 GB-a dək həcmi olan daşıyıcı əldə edib. Windows 10S idarə etməsilə işləyən notebooklardan Asus NovaGo-un 4 GB-lığı $599, 8-liyi isə $799-dır. O biri notebookun dəyəri və ümumiyyətlə satışlarına nə vaxt başlanacağı isə hələlik məlum deyil. Amerikanın D&J Precision Machine şirkəti Cummins dizel mühərriyinə 3 turbin quraşdırıb. O isə işə düşdükdən bir qədər sonra yerindəcə partlayıb. Görüntülərə sosial şəbəkələrdə 100 minlərlə baxış olub. Partlayışa qədər motor 2000-dən çox at gücü yığmışdı. Elə bu da güc aqregatının tamamilə dağılmasına gətirib çıxarıb.